Heydər Əliyev Fondu təqdim edir. Azərbaycan Respublikası Mədəniyyət və Turizm Nazirliyinin və Azərbaycan Mədəniyyətinin Dostları Fondunun dəstəyi ilə klassik musiqinin şedevrləri, əbədi incəsənət nümunələri, bəşəriyyətin zövq yaradıcı inciləri dekabrın 9-undan 14-ünə dək hər gün misilsiz konsertlər silsiləsində ilin möhtəşəm klassik tədbiri 2-ci Beynəlxalq Rastropoviç Festivalı. Əsrlərcə insan zövqünü oxşayan sədalar Azərbaycan və dünya peşəkarlarının ifasında. Odlar yurdunun yetirməsi, qiymətini zaman verəcək qədər böyük sənətçinin xatirəsinə həsr olunan 2-ci Beynəlxalq Rastropoviç Festivalı Bakını füsünkar klassik musiqi dalğaları ilə bürüyəcək. 9 dekabr 19.00-da Azərbaycan Dövlət Filarmoniyası 2-ci Beynəlxalq Rastropoviç Festivalının təntənəli açılışı. Üzeyir Hacıbəyov adına Azərbaycan Dövlət Simfonik Orkestri. Bədii rəhbər və dirijor Rauf Abdullayev. Solistlər Murad Adıgözəlzadə, fortepiano, Xavier Philips, violonçel və violonçelistlər ansamblı. Biletləri bilet satış kassalarından əldə etmək olar. 2-ci Beynəlxalq Rastropoviç Festivalı. Böyük sənətçinin xatirəsinə hörmət əlaməti olaraq.